Haber bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa hər kəs videonu bəyənsin. Erməni köpək uşaqları kanalımızı dayanmadan şikayət edir. Bizə layıklarınızla kömək edin və videonun aşağısından Qarabağ Azərbaycandır yazın. Zəngəzur dəhlizi deyəndə siz orada dəmir yolu da fikirləşə bilərsiniz, ekstritorial bir zolaq da düşünə bilərsiniz. İnsanlar var ki, Zəngəzur bölgə kimi fikirləşir. Çünki təxminən 100 il bundan qabaq bu torpaqlar qeyri-qanuni və ədalətsiz tərzdə Ermənistana verilib. Yeni Sabah az xəbər verir ki, bu sözləri ex-xarici işlər naziri Tofiq Zülfüqarov canlı yayımların birində səsləndirib. Onun fikrincə, biz öz mövqeyimizi konkretləşdirməliyik. Məsələyə baxışı daha konkret eləmək üçün gərək baş vermiş geosiyasi dəyişiklikləri dərk edək. Birincisi, Ermənistanda bizə qarşı heç bir təhlükə yoxdur və yarana bilməz. Ermənistan qarşısında böyük bir təhlükə əmələ gəlib. 80 milyonluq Türkiyə və 10 milyonluq Azərbaycan. Həm hərbi, həm iqtisadi siyasi faktor kimi biri bu tərəfdə, o biri digər tərəfdədir. Demək ki, hər tərəfdədirlər. Bu baxımdan baxış və mövqelərimiz də fərqli olmalıdır. Bəzən deyirik ki, tələb olunmalıdır ki, sülh sazişi olsun. Cənab Prezident də bu barədə dedi. Amma ictimaiyyətdə buna qarşı bəzi fikirlər var. Açıq deməliyik, cəmaat deyir ki, Zəngəzur torpaqları bizə qaytarılmasa sülh sazişi nəyə lazımdır? Bizim gücümüz var. Niyə kimdənsə minnət istəməliyik ki, bizə dəmir yolu versinlər? Bu baxışlar üçün də geopolitik əsaslar əmələ gəlib. Mən sülh sazişinə qarşıyam. Nəyə lazımdır bizə sülh sazişi? Ona görə ki, sərhədlər təsbit olunsun. Nəyə görə? Ədalətsiz sərhədlər hansı ki, Sovet vaxtında formalaşıb ki, ermənilərə bu torpaqlar verilir. İndi biz bu gücdə olala bu saziş nəyimizə lazımdır? Bəs təzminat məsələsi şəkildə həll olunacaq. Təzminatı yaddan çıxartmayaq. Təzminat məsələsi həll olunmasa necə sülh sazişi bağlayacaqsınız? O da qəbul edilməzdir. Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyan iyulun 7-sində Moskvada Rusiya prezidenti Vladimir Putinlə görüşəcək. Paşinyan sonuncu dəfə Moskvada aprelin 7-sində, yəni parlament seçkisindən təxminən 2 ay əvvəl olmuşdu. Paşinyanın o zaman perspektivi bəlli deyildi. Bu dəfə isə Paşinyan Moskvaya parlament seçkisinin qalibi və Azərbaycanla müharibədə ağır məğlubiyyətdən sonra yerini möhkəmləndirmiş baş nazir kimi gedir. Halbuki Putin Moskvada dostu Robert Köçəryanı baş nazir kimi qəbul etmək istəyərdi. Olmadı. Putin erməni cəmiyyətinin seçimini qəbul etmək məcburiyyətindədir. Yeni Sabah az xəbər verir ki, bunu Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu qeyd edib. Politoloqun sözlərinə görə, Paşinyanın Rusiyaya səfəri və Putinlə görüşü bürədə yayımlanan xəbərlərdə əsasən 3 mövzunun müzakirə ediləcəyi göstərilib. Rusiya-Ermənistan arasında strateji əməkdaşlıq 2020-ci ilin noyabrın 9-unda və 2021-ci ilin yanvarın 11-də imzalanmış 3 tərəfli bəyanatın bəndlərinin reallaşdırılması və bölgədə iqtisadi və nəqliyyat əlaqələrinin bərpası məsələləri. Paşinyan sərhəd məsələsində Putindən dəstək istəyəcək. Ermənistan öz gücü ilə sərhədini qoruya bilmir və mövcud şəraitdə Rusiyanın Ermənistanda hərbi kontingentini artırmasını arzulayır. Rusiya Ermənistandakı hərbi bazalarını tədricən genişləndirməyə və Zəngəzurda yerləşməyə başlayıb. Ancaq Moskva Ermənistan-Azərbaycan sərhədi tam müəyyənləşməmiş sərhəddə hərbiçilərini yerləşdirməyə də tələsmir. Çünki bu halda Rusiya sərhəd məsələsində Ermənistan tərəfdən prosesə müdaxilə etmiş olacaq, bu isə Moskva ilə Bakı arasındakı münasibətlərdə gərginliyi artıracaq. Ancaq o da bəllidir ki, Moskva Ermənistanın Azərbaycan qarşısında tam gücsüz duruma düşməsini də istəmir və Paşinyan Putinlə görüşdə bu amildən istifadə etməyə çalışacaq. Moskvada nəqliyyat dəhlizi ilə bağlı müzakirələrə gəldikdə Paşinyanın Putindən növbəti xahişi olacaq ki, Moskva Zəngəzur dəhlizinin bərpası məsələsində israr etməsin. İrəvan bu məsələni mümkün qədər uzatmağa çalışır. Böyük ehtimalla Putin Paşinyana onun xahişləri qarşılığında nə qəti, hə nə də qəti yox deyəcək. Putin Ermənistanı əlində saxlamaqla yanaşı Türkiyə və Azərbaycanla əməkdaşlıqdan qopmaq da istəmir. Kreml sahibi bu ikisinin arasında balansı müəyyənləşdirmək siyasətini davam etdirəcək, deyə Şahinoğlu fikrini tamamlayıb. Ermənistan baş nazirinin səlahiyyətlərini icra edən Nikol Paşinyan sabah işgüzar səfərlə Moskvaya gedəcək. Nazirlər Kabinetinin mətbuat xidmətindən verilən məlumata görə səfər zamanı Rusiya prezidenti Vladimir Putinlə danışıqlar aparılacaq. Yeni Sabah az xəbər verir ki,
Rəsmi açıqlamaya görə tərəflər Ermənistan-Rusiya strateji gündəmli məsələlərini habelə 9 noyabr 2020-ci il və 11 yanvar 2021-ci il tarixlərində Ermənistan, Rusiya və Azərbaycan liderləri tərəfindən imzalanmış Qarabağla bağlı üç tərəfli bəyanatların həyata keçirilməsini müzakirə edəcəklər. Paşinyan və Putin Qarabağ əhalisinə humanitar yardımın göstərilməsi, bölgədəki iqtisadi və nəqliyyat kommunikasiyalarının bərpası barədə fikir mübadiləsi aparacaqlar. Qeyd edək ki, sonuncu dəfə Ermənistanın baş naziri və Rusiya prezidenti 7 aprel tarixində Krimdə görüşüblər. Amma Ermənistan mətbuatı məsələyə bir qədər əsəbi yanaşır. Xüsusən də müxalifətə yaxın olan media qurumları bu görüşdə Azərbaycanla sülh müqaviləsinə doğru əhəmiyyətli bir addımın atılacağını yazırlar. Hökumətdəki mənbələrə istinad edən media qurumlarının yazdığına görə sərhədlərin demarkasiyası ilə bağlı məsələ ön sırada olacaq. Paşinyan Tigranaşen və Tavuş bölgəsindən isə 6 kəndi Azərbaycana verməyə razılaşacaq. Həmçinin Paşinyan Mehri dəhlizinin açılmasına razılıq verəcək. Bunun adı yol olacaq, reallıqda isə Azərbaycan və Türkiyənin nəzarətində olan bir dəhliz kimi fəaliyyət göstərəcək. Bundan başqa, Artsaxın işğal edilmiş ərazilərində mina xəritələrinin Azərbaycana verilməsi məsələsi razılaşdırılacaq. Amma Artsaxla bağlı hər hansı bənd heç bir razılaşmada qeyd edilməyəcək. Bununla belə, Paşinyan bu nəticəni qələbə kimi qeyd edəcək. Çünki bütün bunların əvəzində Azərbaycan hərbi əsirləri geri qaytarmağa razılaşacaq və Zəngəzurda ələ keçirdiyi Ermənistan ərazilərindən geri çəkiləcək. Yerli mətbuatın iddia etdiyinə görə yaxın günlərdə bu detalları nəzərdə tutan sənəd imzalanacaq. Bir müddətdən sonra isə yekun sülh sazişi imzalanacaq. Ağdam istiqamətində Qarabağda Rusiya sülh məramlı qüvvələrinin məsuliyyət zonasında silahlı erməni birləşmələri bölmələrimizi intensiv atəşə tutub və bir hərbiçimiz yaralanıb. Bəli, Rusiya məhz ona görə erməni silahlı birləşmələrini 10 noyabr birgə bəyannamənin 4-cü bəndinə zidd olaraq çıxarmır ki, belə bir təxribatlara rəvac versin. Yeni Sabah az xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullazadə deyib. O bildirib ki, burada məqsəd Azərbaycana təzyiq etməkdir. Amma Rusiya bununla öz sülh məramlı fəaliyyətinə zərbə vurur. Qazanan Azərbaycan olacaq. Nə qədər erməni silahlı birləşmələri Qarabağda var, vəziyyət böhranlı olaraq qalacaq. Burada Ermənistanın heç bir fəaliyyəti yoxdur. Əsas tərəf Rusiyadır. Azərbaycan konkret olaraq bu qanunsuz hərbi birləşmələrin ləğvini tələb etməlidir. Rusiya Şuşa bəyannaməsindən sonra Qarabağda bu kimi silahlı təxribatları davam etdirəcək. Nə qədər erməni silahlı birləşmələri var, orada sülh və təhlükəsizliyin təmini mümkün olmayacaq. Azərbaycanın bir yolu var, silahlı erməni birləşmələrini tərk silah etmək. Qarabağda qanunsuz silahlı separatizmlə üzləşmişik. Artıq bunların boğulması labüddür, deyə politoloq qeyd edib.